Akşamınız hayır, hürmetli tüm yoldaşlar. Ben kısa danışacağım ama köylü bir meseleye dokunacağım. Azerbaycan halkı özü demokratik bir halktır. Ve her bir zaman demokratiyanı ruhen isteyen bir halktır. Lakin Azerbaycan halkının hal-hazırdaki hakimiyyeti demokratiyadan kat-kat uzak bir halktır. Uzaktır. Ona göre uzaktır ki, hemen bu dünyada biz bilirik ki, en korkulu bir ideoloji var, komünist ideolojisi. Bu ideolojiyi taşıyıcılar. Onun atası Heydar Aliyev, komünist ideoloji, bir rehber olup, o ideolojiyi taşıyıp, o ideolojiyi, demek olar ki faşizm rejiminden de korkulu bir ideolojidir. Neye göre? Lab köşe toxunsam, tarixa toxunsam. 1918-ci ildə Lenin ilk dekretlərindən biri olub ki, qorsalar lagerləri yaratmaq, türmə lagerləri dünyada yox idi. Bəs ilk dekret, torpaq dekretindən də qabaq birinci dekreti olub, əmri olub, şey, qərar olub. Ondan sonra Moskvada hələ büro özü olmayanda, Brejnev vaxtında 1974-cü ildə Heydər Əliyev tərəfindən Kürt Fəhlə Partiyası, yəni PKK yaradıb. En korkulu. İndi onun da oğlu hemen ideolojiyanı taşıyıcıdır. Böğründə də Ramiz Mehdiyev biraz səhv edəndə istiqamət verir bu ideolojiyanı taşıyıcıdır. Ona görə Avropa bilməlidir, bu ideolojiyadan qutarmaq lazımdır. Avropa bu hakimiyyətə təzyiq eləməlidir. Bu qərarda da mütləq bunu qeyd eləmək lazımdır ki, keçmiş MDB ölkələrindən bir Belarusiya bu ideolojiyanı taşıyır, bir də Azərbaycan budur. Bu ideolojiyi kurtarmadan Azərbaycan demokrati olmayacak. En güçlü bu da bir tane kalıp Çin o hiç komünist partiyasıdır. Orada da Uyghurlar başına ne oynasın indi de görürük. Çünkü hemen komünist ideolojiyadır. Faşizm ideolojisinin taşıyıcısı komünist ideolojisi. Eyni şeydir. Bu ideolojiyadan kurtarmak lazımdır. Dünya istiyorsa bu ideolojiyadan kurtarılsın. Bu ideolojiyadan kurtarmaqdan ötürü bir növbədə dünya bizim hakimiyyətə təzyiq eləməlidir. Təzyiq olmadı, bu ideoloji olmadı, Azərbaycanda demokratiya, heç bir söz azadlığı, heç nə olmayacaq. Xalq istəyir, hakimiyyət istəmir. İndiki hakimiyyət ona görə Rusiyaya yaxınlaşırdı, Rusiya da bilir ki, bu ideolojiyanın daşıyıcıları bu diktatura mütləq qurulurlar. Diktatura qurmaq üçün də mütləq korrupsiyonel bir rejim lazımdır hakimiyyətə. Ömür boyu belə olur. Ona görə də mən xahiş edərdim ki, ora bir qeyd edərdiniz ki, o qərarda ki, Avropa mütləq bizim Azərbaycan hakimiyyətinə təzyiq bu ideologiyadan, komünist ideologiyasından olan bir hakimiyyəti təzyiq edəsinlər. Başka yol yoktur. Çok sağ olun.